Hürmetli Time TV'nin izleyicileri, hazırda Babek Prospekti 27'de yerleşen Doğdaş Mobilyanın qabağında Türkiye Dəstək Kampaniyası devam edir. Gece saatleri saat 10 ve hazırda vatandaşlar ardı arası kesilmir yardımları. Ben size buradaki prosesleri göstermeye çalışacağım. Qeyd edək ki, burada hazırda skoça ehtiyac var, yəni paketleme işlerinin hayata geçirilmesi için skoça ehtiyac duyduğu məlumatı var ve görürsünüz, yardımlar ise devam edir. Hazırda 5 tırın yola salındığı hakkında məlumatlar var ve hazırda, baxın, Babək prospektində vəziyyət budur. Ve demek olar ki, çok ciddi şekilde Türkiye Dəstək Kampaniyası devam etmektedir ve burada bakın vəziyyətine ve görün vəziyyət necədir, ne kadar insan yardım getirir. Hazırda paketlenme işleri hayata geçirilir, ancak məlumat verildi ki, skoça ihtiyac olduğu duyulur ve yayımı beğenip paylaşır ki, daha çok insan görebilsin. Belki bu problemi aradan kaldırmak için kimse bir teşebbüs gösterir ve skoça təminata köməklik göstərə bilər. Mən indi hazırda yardımın hansı boyutda olduğunu sizə çəkib göstərməyə çalışacağım. Qeyd edək ki, artıq səhər saat 10 radələrindən. Gəl bir dənə şeylə, çəkəcəyə gəl, mən şeyləyim. Gəl. Hörmətli izləyicilər, sizinlə yayımda Teymur Kərimovdur və qeyd edək ki, Türkiyə yardım kampaniyası hazırda davam edir Babək prospekti 27'de və onu da bildirək ki, vətəndaşlar qeyd edir ki, paketləmə işlərinin həyata keçirilməsi üçün skoç lazımdır və bəlkə kimdəsə bu problemi aradan qaldırmaq üçün bir köməklik göstərə bilər və buradakı paketləmə işlərinə kömək göstərmək üçün skoça ehtiyac olduğu bildirir. Hazırda saat 10'dur və demək olar ki, burada xeyli sayda insan eləcə kömək və yardımla bağlı problemin aradan qaldırılması üçün səfərbər olunub, bütün Azərbaycan demək olar ki, səfərbər olunub və yüzlərlə şəxs hazırda yardımları gətirib təhvil verirlər. Biz indi çalışacağıq sizə yardımla, yardımın hansı formada olduğunu göstərək və burada karapkalar, paketlənmə işləri həyata keçirilir və qeyd edək ki, skoça çox güclü ehtiyac duyulur paketlənmənin həyata keçirilməsi üçün. Burada vətəndaşlar bayaq mənə bildirdilər ki, canlı yayımda səslənək, siz isə öz növbənizdə canlı yayımı bəyənərək paylaşıb həm kanalımıza, həm də eləcə də burada baş verənlərə daha çox insanın çatmasına vəsiləmə yardımcı ola bilərsiniz. Hazırda Babək prospekti 27'də vəziyyət budur. İnsanlar yardımı davam etdirməkdədir və demək olar ki, burada tonlarla qida məhsulları, həm çarpaylar və yorğan döşək, isti paltar və eləcə də başqa bir ləvazmatlar, isti sistemlərin gətirilməsi davam edir və Bakı sakinləri hazırda bu təşəbbüsü öz üzərinə götürüb, yüzlərlə sakinlər əllərinə nə keçirsə, kimin nəyə gücü çatırsa yardımı davam etdirməkdədir. Hazırda 5 tırın yola salındığı haqqında məlumatlar var və 2 tır isə növbədə yüklənməkdədir. Siz isə yayımı bəyənib paylaşın ki, daha çox insan görsün. Yenidən səsləndirirəm, yenidən qeyd edirəm ki, hazırda skoçla bağlı çox ciddi problem var və bu gətirilmiş əşyaların paketləndirilməsi və paketlənib yola salınması üçün çox ciddi problemin olduğu qeyd olunur. Hazırda kimin nəyə gücü çatırsa belə kömək eləməyə davam edir. İnsanlar var ki, hazırda kömək etməyə çalışırlar. Dostu yoxdur. Yaşasın Türk milləti. Həmişə hər vaxt yanındayım. Təşəkkürlər, Aksakal. Allah Türk'ü korusun. Amin. Bu bir beladır, gəlib bütün Türklərə gəlib. Bütün Türklər onun dalında dayanacaqlar. Təşəkkür edirəm.
Teşekkür ederim. Var olasın. Kardeş, ben de Facebook izleyicilerimle beraber canlı yayınlayayım. Allah sana yar olsun. Sağ olun, var olun. Benim ödüme canlı yayın çekiştireyim ona göre ki, yine bir vuruş ikitine ki, galip azar bazar kavun ve Türk halkına destek ediyorum. Teşekkür ederim. Teşekkürler. Hürmetli izleyiciler, siz hazırda burada yayım, canlı yayımla gelen prosesleri ne baş verirse hamısını bir izleyebilirsiniz. Ve sizden xahiş edirik ki yayımızı beğenip paylaşın. Biz eləcə də YouTube'da, Telegram'da ve TikTok'da da izleyebilirsiniz. Hatta məlumat verim ki Instagram'da da fəaliyyətimiz var. Time TV yazarak her iki platformadan bizi izlemeye devam edin. Hazırda yardım kampanyası saat 10 olsa da 11'e işleyip səfir əmrəmsə yardım kampanyası devam edir. Çok güclü dəstək var Azərbaycan xalqından. Türkiyədə baş vermiş zəlzələ ilə bağlı hatırlatma edim. 2 gün öncə Türkiyə Respublikasının 7-8 vilayətində zəlzələ baş verib. Nəticədə 3000-dən çox Türk vətəndaşı həlak olub və 11000-dən çox bina yararsız haldadır və 12000-dən çox yaralı var. Qeyd edək ki, məlumatlar daxil olur, görənlərin sayı artacaq bildirilir. Ve yararlar da yararların da artma ihtimali var ve yüzlerle hatta millerle diye Türkiye vatandaşı hazırda havanın soyuq keçməsiyle əlaqədar çaresiz vəziyyətdədir ve onlar her bir Azərbaycanlıdan eləcə də dünyanın bütün xalqlarına yardım gözləyirlər. Hazırda Bakıdan yardımın yığılması, eləcə də gətirilməsi davam edir və bu kampaniyanın neçə müddət davam edəcəyi haqqında məlumatımız olmasa da səhər saatlarından, saat 10-dan başlayan yardım çox sürətli şəkildə davam etməkdədir və 5 litr artıq yola salınır və 2 litr isə yüklənir. Başlıcı bir yol tarafı, başlıcı. Buradan başlayalım. Və bir tır da gördünüz ki, bir tır da artıq gəlib. Biz yavaş-yavaş o bir istiqamətə yaxınlaşalım. Hörmətli izləyicilər, qeyd edək ki, yeni qoşulan tamaşaçılar üçün qeyd edək ki, hazırda səhər saatlarından Türkiyə-Azərbaycan Dayanışma Birliyinin başlattığı kampanya akşam saatlar olmasına bakmayarak devam edir ve yüzlerle Azerbaycan vatandaşı evinde, eləcə də dükkanlardan kimin de yüz çatırsa hazırda Türkiye yardım için buradadır. Herkes seferber olur. Her bir Azerbaycan vatandaşı buradadır. Onlar yardım eləmək istəyən yardım edir. Kömək daha doğrusu ərzaq və digər davranışlar gətirənlər isə hazırda vətəndaşlar mağazı arası kəsib bir gündən Azərbaycan vətəndaşı hazırda Qarabəq prospektini 27-yə axın edirlər və yardımların mağazı arası kəsilməməkdədir. Siz hazırdakı mənzərəni görürsünüz. Burada körpünün altında çox böyük bir hazırda yardımlar gedir və qeyd edək ki, Skoça ehtiyac və Flamasla ehtiyac olduğu bildirilir. Hazırda nəyə ehtiyac var? Flamasdırımız yox. Skoça, Flamastra, Karopka ehtiyacı var. Hörmətli izləyicilər, gördüyünüz kimi Skoç, Flamastır və eləcə də boş Karopkalara ehtiyac olduğu bildirilir. Bakıda isə yardım kampaniyası davam etməkdədir. Böyük balaca, kişi, qadın geyimlərinə hamısı ehtiyac var. Kimin nəyə imkanı var, gəlsin alsın. Hanım. Bəli, kimin nəyə gücü çatırsa Türkiyə dəstək olmağa vətəndaşlar dəvət edirlər. Biz hazırda yardımın hansı vəziyyətdə olduğunu sizə, yəni buradakı vəziyyətin, real vəziyyətin hansı yerdə olduğunu belə deyək, göstərməyə davam edirik. Gördüyünüz kimi yüzlərlə Azərbaycan vətəndaşı hazırda yardım kampaniyasına qoşulmaqdadır və maşınlarla, hətta bayaqların mən gördüm körpülərin üstündən də keçə bilməyən insanlar körpülərin üstündən gətirdikləri əşyaları vətəndaşlara atırlar ki, bunu da bizim üçün Türkiyə həm vətəndaşlarımıza göndərin. Hazırda baxın,
burada vəziyyət belədir. Yüzlərdən qalıb artıq yola salınsa da burada bəlkə də bir neçə tır da hazırda yük var. Qeyd edək ki, 12 saatdan biraz çoxdur ki, yardım kampaniyası başlayıb və hazırda Azərbaycan vətəndaşları yardıma obyektiv şəkildə səy göstərirlər və təşəkkür şəkildə səy göstərirlər və hazırda yardımlar davam etməkdədir. Biz indi qarşı tərəfdəki vəziyyəti də sizə göstərməyə çalışacağıq. Qeyd edək ki, burada Plamaster, Karovka, eləcə də Skoça ehtiyac duyulduğu bildirilir. Kimin əgər belə bir imkanları varsa kömək eləməkləri belə deyək burada aksiyaya qoşulan insanlar tərəfindən belə təklif kimi deyək verildi. Və biz davamlı şəkildə çalışacağıq ki, sizə hazırdakı vəziyyəti şərh edək, göstərək. Baxın, hələ də vətəndaşlar gecə saat 11-ə işləyib. Hələ də vətəndaşlar deməli əllərinə keçən imkanları nəyə çatırsa hər bir vətəndaş səfərbər olunub tam olaraq. Demək olar ki, səfərbər olunub və yardımlarını hər bir vətəndaş göstərməyə çalışır. Kimin nəyə gücü çatırsa, canlı qüvvə kimi gələnlər, eləcə də yardım gətirənlər. Hazırda Babək prospekti belədir və yaxşı, gözəl bir dayanışma görürsünüz siz burada. Türkiyə-Azərbaycan yardım dayanışma platformunun səhər saatlarında keçirdiyi aksiya yüzlərlə Azərbaycan vətəndaşı qoşulubdur. Hazırda görürsünüz sizdə yardım gətirənlər var. Bəli, bəli, qardaşlarımıza dəstək, qardaşlarımıza. Vətəndaşlarımız, Azərbaycan vətəndaşları qeyd edir ki, biz Türkiyəyə dəstəyik. Hörmətli vətəndaşlarımız, hörmətli izləyicilərimiz, sizdə yayımı bəyənib paylaşın ki, daha çox insanın xəbər olsun və daha çox insan bu prosesi görə bilsinlər. Qeyd edək ki, bizi Time TV olaraq YouTube-da, eləcə də TikTok-da və Instagram-da, Telegram-da izləyə bilərsiniz. Biz isə Bakıdan yayımımızı davam etdiririk və tamamlı şəkildə burada baş verənləri sizə göstərməyə çalışacaq. Yeni qoşulan dostlar üçün qeyd edək ki, hazırda. Bax, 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 buradadır, görərsiniz. Bax, bax, körpün üstündən vətəndaşlar yardımlarını atırlar və onlar bura düşə bilmirlər. Körp maşın üstünü, körpün üzərində maşını saxlayıb bu yardımları aşağıya doğru göndərirlər. Kimin nəyə gücü çatırsa o nedir. Və qeyd edək ki, onu da qeyd edək ki, hazırda Skoça Plamaster və eləcə də Skoç Plamaster və eləcə də Karovka ehtiyac duyulduğu bildirilir. Hazırda tırlar yüklənir, 2 tır orada, 1 tır burada isə yüklənməkdə davam edir, 5 tır isə artıq yola düşüb Türkiyə Cumhuriyyətinə gedir. Görürsünüz, hazırda baxın, vətəndaşlarımız qarışıq ki, üstlərinə hamısını qeyd ediblər və buradan yola salırlar. Qardaş Türkiyə xalqına. Hörmətli izləyicilər, biz yayımımızı davamlı şəkildə buradan davam elətdirəcəyik. Gecə saatları olsa da, soyuq olsa da, hava soyuq olsa da Bakıda vətəndaşlar yardımlarını davam elətdirir və qeyd edək ki, burada Skoç Plamaster və eləcə də Plamaster və Karovkaya ehtiyac var. Gördüyünüz kimi yük maşınları davamlı şəkildə yükləri gətirirlər. Sadə tamam. Sadə vətəndaşlar görürsünüz. Vətəndaşlarımız yardımları gətirir. Kimin əlinə nə keçirsə Türkiyə vətəndaşlarına, Türkiyə qardaşlarına köməyə gəliblər. 2 gün öncə Türkiyədə baş vermiş zəlzələ nəticəsində 3000-dən çox Türk vətəndaşı həlak olub. 11000-dən çox bina zərərsiz haldadır. 13000-dən çox isə yaralılar var. Və səhər saatlarından Azərbaycanda Türkiyədə belə deyək, zəlzələdən zərər çəkmiş vətəndaşlara yardım kampaniyası başlayıbdır. Və səhər saatlarında, saat 10-da başlayan kampaniya bu saatlarda da davam edir. Və gördüyünüz kimi 5 tır yola salınıb, 3 tır isə yüklənməkdədir. Hazırda burada vəziyyət belədir.
Biz ise devamlı şekilde yayınları yayın vermeye devam edeceğiz. Buradaki vəziyyəti aktarmaya devam edeceğiz. Siz ise yayınımızı beğenip paylaşın. Qeyd edək ki, burada hazırda bir neçə əşya ehtiyac duyulur. Plamaster, karabka və eləcə də skoça ehtiyac duyulduğu bildirilir. Bunu bununla bağlı kimin gücünə çatırsa hazırda buradakı kampaniyaya dəstək ola bilər və geyim əşyaları, paltar, qida və digər əşyaları da gətirə bilərsiniz. Biz sizlə sağollaşaq və yenidən qoşulacağıq. Siz isə yayımızı bəyənib paylaşmağı unutmayın. Sizinlə mən edim Teymur Kərimov.